Hə, dayı, həyətlə də tanış oldun. İnşallah bir xəbər çıxsa mənə deyərsən, yaxşı? Narahat olmayın. Buralarda torpa yaxşı qiymətə gedir. Kamran. Salam. Əleyküm salam. Nə məsələdir? Nə alırsan? Nə satırsan? Heç nana, danışarıq. Gedək sizi mən yola salam. Oldu qardaş, gələk sofisiyə. Otur, biraz başarıq. Yəqin ki, sizin də, müştərinin də.